Mayının axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar Keçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəüz mövqelərini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutmaqla qəsdən təxribat törədib. Müdafiə Nazirliyinə bildirilib ki, qarşı tərəfin hədəfli atəşi nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Mahmudlu Müslüm Vidadoğlu başından ağır yaralanıb. Yaralı hərbi qulluqçumuz dərhal hərbi tibb müəssisəsinə çatdırılıb. Ermənistan tərəfinə təxribatlarının son qoyulması və qəsdən vəziyyətin gərginləşdirilməməsi barədə xəbərdarlıq edilməsinə baxmayaraq, növbəti dəfə atəşkəsi pozub. Təxribat törədilən istiqamətdə Azərbaycan ordusunun bölmələri tərəfindən zəruri cavab tədbirləri görülüb. Qəsdən törədilən bu təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Qurumdan o da bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri təxribatlarını genişləndirmək məqsədi ilə iri çaplı silahlar və min atanlardan istifadə etməklə mövqelərimizi atəşə tutmağa davam edir. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən qətiyyətli cavab tədbirləri görülür.